Ermənistanda hökumətin istifası tələbi ilə etirazlar davam edir. Bu dəfə 18 müxalifət yönümlü siyasi partiya nümayəndələrinin İrəvanın mərkəzi küçələri istiqamətində yürüş olub. Həmin küçələrdə BMT, Avropa Şurasının nümayəndəliyi, Amerika Birləşmiş Ştatları, Fransa səfirliklərinin binaları yerləşir. Nümayişçilər Paşinyan rədd ol, ölkədə siyasi təqiblərə son, mediaya azadlıq şüarları səsləndiriblər. Narazı kütlə 6 ay əvvəl həbs olunan Milli Demokratlar blokunun rəhbəri Varujan Avetyanın sərbəst buraxılmasını tələb edib. O Paşinyanın əleyhinə çıxışları ilə gündəmdə olub və siyasi təqiblərə məruz qalıb. Sonra etirazçılar Ali Məhkəmə və Ədliyyə Nazirliyinin binası istiqamətində yürüyüş ediblər. Binaların giriş-çıxışı bağlanıb, nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan polis əraziyə xeyli sayda əlavə qüvvə cəlb edib. Etirazçılara güc tətbiq olunub. Narazı kütləyə qarşı gözyaşardıcı qazdan və su şırnaqlarından istifadə edib. Toqquşmalarda aksiyacılardan 9 nəfər xəsarət alıb, 117-si polis bölmələrinə aparılıb.